Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva, Arzu Əliyeva yenidən qurmadan sonra Bakı Zooloji Parkının açılışında iştirak etdilər. Prezident İlham Əliyevin ölkəmizin inkişafı ilə bağlı müəyyən etdiyi strateji arasında Bakının dünyanın ən gözəl şəhərlərindən birinə çevrilməsi istiqamətində görülən işlərin miqyası ilbəil daha da artır. Son illərdə Bakıda insanların və şəhərimizə gələn qonaqların rahatlığına xidmət edən çoxlu sayda müasir sosial infrastruktur layihələri icra edilib. Yeni park və xiyabanlar, istirahət güşələri yaradılıb. Şəhər həyatının müxtəlif layihələrlə zənginləşdirilməsi sırasında Idea İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə yenidən qurulan Bakı Zooloji Parkının xüsusi yeri var. Ümumilikdə Idea İctimai Birliyi paytaxtla yanaşı bölgələrdə də ətraf mühitin mühafizəsi və ekoloji problemlərin həlli istiqamətində çox mühüm layihələr icra edib. Bu park dünyada mövcud olan müasir zooparklar səviyyəsində yaradılıb. Təbii ki, bu layihə post-pandemiya dövründə yenidən Bakıya səfər edəcək çoxsaylı turistlərin ən çox üst tutduqları məkanlardan olacaq. Yenidən qurmadan sonra Zooloji Parkın kompleksi ziyarətçilər üçün rahat və maraqlı məkana çevrilib. Ümumi ərazisi demək olar ki, 2 dəfə artırılaraq 4,25 hektara çatdırılıb. Yenidən qurma işləri zamanı ərazidə mövcud olan ağac və kolların tam qorunub saxlanmasına xüsusi diqqət yetirilib. Ümumiyyətlə, abadlaşdırılan və yaşıllıq sahəsi artırılan zooparkda daha təbii mühit yaradılıb. Digər yeniliklər və müxtəlif əyləncə obyektləri ilə yanaşı, ərazidə uşaq meydançası, lektoriya və elektron bələdçi sistemi var. Zoopark hamının, o cümlədən fiziki qüsurlu şəxslərin, bütün yaş qruplarından olan ziyarətçilərin istirahət edə və maariflənə biləcəyi məkana çevrilib. Əsaslı yenidən qurma işləri nəticəsində zooparkın sakinləri üçün daha rahat valyerlər, akvaterrarium, kontakt zooparkı, süni göl və hovuzlar, baytarlıq klinikası inşa edilib. Heyvanların saxlandığı valyerlər hər növün özünə məxsus ehtiyacları nəzərə alınaraq hazırlanıb və sahəsi kifayət qədər genişləndirilib. Bakı Zooloji Parkının yalnız görünüşü deyil, həm də məram və yanaşmasının yeni olduğu xüsusilə qeyd edilməlidir. Bakı Zooparkının əsas məqsədi insanlar üçün canlı aləm, xüsusən də Azərbaycanın nadir faunası haqqında məlumat əldə edə biləcəkləri tədris, tədqiqat və konservasiya mərkəzinə çevrilməsindən ibarətdir. Bu xüsusdə Azərbaycanın qırmızı kitabına daxil olan növlərin təbii populyasiyalarının artırılması və reintroduksiyası baxımından burada heyvanların artırılması üçün mümkün şərait yaradılıb. Zooparklar yalnız əyləncə məkanı deyil, o həm də elmi-maarifçilik müəssisəsi funksiyasını yerinə yetirir. Ümumilikdə zooparkın fəaliyyət istiqamətlərinə, ətraf mühitin, o cümlədən nadir və nəsli kəsilməkdə olan növlərin mühafizəsi, çoxaldılması üzrə işlərin həyata keçirilməsi, heyvanların müvafiq tələblərə uyğun saxlanması üçün şəraitin yaxşılaşdırılmasına yönəlmiş tədqiqat işlərinin aparılması, canlı aləm və biomüxtəlifliyin qorunması sayəsində insanların məlumatlandırılması daxildir.